adında dəcə sözə baxmaz bir oğlan var idi. Onun anası həkim işləyirdi. O koronavirusdan xalqı qorumaq üçün gecə-gündüz işləyirdi. Günlərin bir gün Rauf evdə qal sözünə əməl etməyib, əlcək və maskasız parka gedir. O yerdən çəkdə yerdən sürüşəndə sürüşür. Rauf evə gəldikdən sonra əllərini yumaq yerinə stolun üstündəki almanı yeyir. Axşam Rauf yatmağa gedir. Onun hərarəti qalxır. Anası evdə olmadığına atası həyəcanlanır. Təcili tibbi yardım çağırır. Həkim Raufdan bugün harada olduğunu, nə etdiyini soruşur. Rauf olanları həkimə danışdı. Çox şükür ki, onda qorxulu heç nə çıxmır. Sənə qardaşlarımın danışdığı bu hekayə son zamanlarda bütün dünyanı bürüyən koronavirus böhranı bir daha sübut etdi ki, insanın ən böyük sərvəti sağlamlıqdır. İnsanların çox qismi bu iki şeyin qədrini bilmir. Bir asudəlik, digəri isə sağlamlıqdır. Sağlam olmaq, varlı olmaq da yaxşıdır. Sağlamlığı itirmək asan, qazanmaq isə çətindir. Odur ki, prensiyyətin verdiyi bütün təlimatlara əməl edin. Güc və xoşbəxtliyin sağlamlığıdır. Evdə qal, dərslərindən yayılma, unutma, hələ hər şey irəlidədir. Sağlamlıq sağlam deyil, dünyalara bərabər. Yadda saxla bu sözü, sağlamlıq xəzinədir. Sağlam bədəndə sağlam ruh olar. Ona görə də yuxu rejiminə diqqət etməliyik. Unutmayın, hər gün çoxlu su içməliyik. Sağlam olmaq üçün hər gün idman etməliyik. İdman bütün dərmanları əvəz edir. Lakin heç bir dərman idmanı əvəz etmir. Sağlamlığımıza zərər vuran qidalardan uzaq durmalıyıq. Hər gün bol meyvə, tərəvəz yeməliyik. Vitaminlərlə zəngin qidalara üstünlük verməliyik. Ruhdan düşməyin, unutmayın. Hər qaranlıq gecənin bir aydınlıq səhəri var. Bütün dünyaya meydan oxuyan koronavirusdan qorunmaq üçün ilk növbədə deyilənlərə əməl etməliyik. Mütəmadi olaraq əllərinizi mayo sabun və ya spirt tərkibli məhlullarına yumalayır. Asqıranda və ya öskürəndə əllərinizi ağzınızı tutun və ya bir dəfəlik dəsmallardan istifadə edin. Verilən təlimatlara əməl etsək, tezliklə virusa qalib gələcəyi unutma, xoşbəxtliyin başında sağlamlıq durur. İnsan o zaman xoşbaxt ola bilər ki, öz peşəsini sevsin, dərk etsin ki, bu peşə xalqa lazımdır və bu peşənin əməyi xalqa böyük bir fayda gətirəcək. Dünyanın ən müqəddəs peşəsi müəllimlik və həkimlikdir. Onlar bizim insanların ən dəyərli neməti sağlamlığımızın və gələcəyimizin keşindədirlər. Həkimlik sənəti qəhrəmanlıq hünər deməkdir. Bu sənət adamdan fədakarlıq paş niyyət tələb edir. Hər kəs buna qadir ola bilməz. Bunun üçün həkimin fikri aydın, qəlbi təmiz olmalıdır. Leyla müəllimə, siz bizə anadan da əzizsiniz, doğmasınız, nəvaziş göstərirsiniz. Bizi övladınız tək qoruyursunuz. Bizim sizə çox borcumuz var.